Rustavidəki və Mokartlinin turizm potensialı haqqında konferans baş tutdu. Konferansın təşəbbüskarı və Mokartli qubernatoru Şotar Xuyaşvili idi. Konferansa mərkəzi və yerli hakimiyyətin, akademik dairələrin, turizm şirkətlərinin, media təşkilatların, nümayəndələr və maraqlanan şəxslər qatılmışdı. Bugünkü konferans Kve Mokartlinin turizm potensialına həsr edilib. Bölgənin bütün belediyelerinde bu istiqamətlə xüsusi potensial mövcuddur. Həmişə qeyd edirəm ki, belediyelerdə turistik infrastrukturanın inkişafı və gücləndirilməsi üçün bir çox adımlar atılmalıdır. Marşrutlar yaradılmalı və ölkə daxilindən olduğu kimi xarici ölkələrdən də turistlər gəlib belediyelerdə olan tarixi ərazilərlə, imkanlarımızla və potensialımızla daha yaxından tanış olmalıdırlar. Konferansa Marneoli Belediyesinin yerli özündar etməsinə rəhbər şəxsləri qatılmışdı. Marneoli Belediyesinin turizm potensialı haqqında Milli Muzeyin arxeoloji kolleksiyalarının baş kuratoru İmir Təpəsinin ekspedisiyasının rəhbəri Mindiya Gelabadze danışdı. Görüşdə də qeyd edildiyi kimi Marneoli Belediyesi də bu istiqamətlə böyük potensiala sahibdir. Marneoli Belediyesinin ərazisində aparılan arxeoloji qazıntılar bunun sübutudur. Aparılan arxeoloji qazıntılar zamanı aşkarlanan üzüm toxumları Gürcüstan şərabın vətəni olduğunu sübut etdi. Ölkənin inkişafının strategiyası turizm üçün önəmlidir. Bugünkü görüşdə məhz turizmin inkişafına həsr edilmişdi. Marneoli arxeoloji mədəni abidələrlə zəngin bələdiyyədir. Baş tutan konferans çərçivəsində bölgənin turizm imkanlarına nəzər yetirildi. Bu istiqamətlə çağırışlardan, dəyərlərdən və arxeoloji tapıntılardan, eləcə də bölgənin bələdiyyələr miqyası ilə turistik infrastrukturanın qaydaya salınması istiqaməti ilə həyata keçirilən, icrası davam edən və planlaşdırılmış layihələrdən danışıldı. Turizmin inkişafı üçün əvvəlcə bu abidələrin tanınması, daha sonra isə infrastrukturanın qaydaya salınmasıdır. Turizmin inkişafı üçün əvvəlcə bu abidələrin tanınması, daha sonra isə infrastrukturanın qaydaya salınması mütləqdir. Bir daha qeyd edirəm ki, ölkənin inkişafı üçün turizm strategiyası önəmli xəttdir. Konferansın məqsədi Kve Mokartli bölgəsində turizm sahəsinin daha çox inkişafına əlverişlilik yaratmaq və mövcud ehtiyatların düzgün idarəçiliyi üçün lazımi tədbirlərin keçirilməsidir.